Oturur bilen mecliste. Mesela birine başlayır. Oturmuştu Gülkim evde. İsti çay yanında. Her şey yanında. Ha gittim çayhaneye. Gitti çayhaneye. Gitti ne dedi? Koydum dünyanın yarısını stolun üstüne. Yedi çıktı geldi bu yana. Mümini yedi, kafiri yedi, münafiki yedi, fasiki yedi. Yani gıybetini elədi de. Elə de öldürdü yedi özde. Ama oturmuştu evinde Gülkim ne inirdi? Ha içirdi isti yerinde rahat özünün qəşəy dəmlədiyi çayı. Ha, o çayı içə-içə götürüb bir təsbih, salavat da deyə bilərdi, bir təsbih, subhanallah da deyə bilərdi, bir təsbih, elhamdülillah da deyə bilərdi. Ya məsələn, biri deyir ki, ona gecədək çayxanaya deyə bilərdi ki, gəl oturaq evdə, indi iki nəfərin qeybəti 10 nəfərin qeybətindən az olardı, elə deyir. Hə, bir nəfər 10 nəfər olsa, bu qeybət teması aktualdır. Amma iki nəfər ola bilərlər, yorulsunlar. Amma elə məsələn o tərəfə ki deyəcə biz də oturaq çay içəyə bu məsələn də belə eləyək. Özün də bir balaca ona tanıtdırsa ki, hə məsələn bu əhli qeybətə görə getmir məsələn çayxanaya. Artıq söz söhbətə görə getmir. Ya çox zarafat olur orada. Biraz şit çıxır, biraz nə bilim nə çıxır filan bəs məkan. Hə, o gələn də bura əgər gəlib bundan uyğunlaşsa, istəsə uyğunlaşa gələcək. İstəməsə də şərrin götürəcək gedəcək, bu gün o təsbihini eləsin, zikr eləsin də. Sən biz deyirik ki, məsələn, da indi çayxanada getməlidir. Biz sən cəmaat namazına getməyimizi zəruri bilmirik, çayxanaya getməyi zəruri bilirik. Məscidə gedirik, cəmaat namazında iştirak eləməyi zəruri bilmirik, amma bəzi məclislər ki, Allahın ondan xoşu gəlmir, onu zəruri bilirik. Sən indi elədir ki, xüsusən cavanların, ya elə mənim kimi qocaların da beyninə elə yazılıb ki, çayxana hökmən vacibdir. Amma hamının şükür Allah evi var bir həddidə, həyatı var bir həddidə, ondan sonra oturmağa yeri var bir həddidə. Oturub məsələn gül kimi orada bir, iki nəfər söhbət eləyələr, bir belə də ümumi xüsusi bir danışalar filan eləyələr, bəsbəkən eləyələr. Amma getdilər çayxanaya elə də o xəstəliyə çevrilib. O xəstəliyə çevrilir. Və elə, məsəl üçün, çayxana deyirəm, onun kimi bir şeylər. Amma məsələn, görürsən, məscidə, cəmaat namazına bir də məsələn, məclis olur. Eşidəndə ki, 5 nəfər məsələn, yığışıb filan yerdə, çayxanada oturub çay içirlər. Ora getməyə muştaq olanlar çoxdur. Nəinki eşidəndə ki, məsələn, bir yerdə 5 nəfər oturub zikr eləyir. Heç görmürsən, demir ki, gecədək orada zikir məclisidir məsələn. Gecədək bir çayxanaya. Halbuki özü oturub evdə rahat, şeytanı çıxardıb çölə, qapını bağlayıb, belə zikirlə məşğul olmalıdır. Öz də adın deyirik ki, məsələn, adam biraz dincəlir, istirahat eləyir, ondan sonra nə bilim, başı boşalır. Əşi, baş boşalmasa yaxşıdır, baş boşalanda da anqıllayacaq. Elə deyir. Üləma tarix boyu, məsələn, mütaliələr eləyiblər, kitablar yazıblar, neyiniblər, neyiniblər, mən maraqlandım. Məsələn, Əllamə Bihari yazırmış, yorulanda keçirmiş, başlayırmış o birisi kitabı yazmağa. Elə orada oturub, ha, da bunu yazır, görsən yoruldu, onu qoydu, başladı o birisini yazmağa. Üləma, məsələn, götürüblər, fərz eləyə, Nəhsül Bəlağa mütaliə eləyirmişlər, yorulanda, məsələn, bir küv qoymuşlar o ana, bir nəfəs alıb, bir istəkən çay içib, götürüb məsələn Quran təfsirinə baxırmışlar. Bu olunmuş bunların nəyi? İstirahəti. Anca çayxana adama istirahət verir, adamın başını boşaldır, boşaldır. Amma beləncə boşaldır da. Axçı, ya məsələn indi biz ilişdik çayxanaya ilə, bunun kimi məsələlər ki, hamısı faydasızdır. O qiyamətin günündəki Allah insanla o cürə rəftar eləyəcək, orada o cürə dəqiq hesab kitab olacaq. Qiyamətin günündə, məsələn, dünyada deyirlərə boğulan saman çöpünə də əl atır. Saman çöpü çox böyük şeydir qiyamətdə ehtiyac olan şeylərdən. Bir toz, insan təmənna eləyəcək ki, bir toz qədərində, bir toz boyda bir köməyim olaydı burada. Toz boyda köməyim olaydı. İndi adamı yanı ya həsrətən ki deyir ha, Quranda, həsrət çəkərlər o ya həsrətən.
alal ibad ma yatihim min rasulun illa kanu bihi yastehzun. Gelmedi bizim ile hansı elçimiz geldi onu istehza elədilər, məsxərə elədilər. Hansı ayəmiz geldi onu istehza elədilər, məsxərə elədilər. Bu tək peyğəmbər istehza eləməyə deyir ki, Allah ki deyir hansı ayəmiz geldi istehza elədilər, o bizə sənə, mənə sənə də aiddir. Allahu Ekber azan başlayır. Deyirəm bir dənə də siqaret çəkim, istehzadır da, əqimussalatın istehzasıdır. Elə deyir. Allahu Ekber azan qutardı, la ilahe illallah. Yəni indi durağı indi bir dəst namaz alaq da. Bu elə bir növ istehzadır. Mən eynim, sən Allahu Ekber'də gərək hazır olasın. Ağa çağırır, elə deyir. Bir adamın rəisi düşür maşından gedir o şeyə. Məsələn, girir bir yerə. Maşını söndürmür də dayanır orada. Ya düşür, oturur maşının içində, ya durur qapının ağzında. Biraz uzağa gedəndə uzaqbaşı nə olur? Elə düşür o maşının yanında o ayına birine gedir, gözü də orada buradadır ki, gələr, gələndə qoy mən qapını açım. Nədir? Ayda sənə 500 manat verir. Allah gör nələri verir sənə mənə. Bu onda Allahın qapısının ağzında niyə elə dayanmırıq? Rəyət çağırır, güllə kimi, bəli, qaçdın, amma orada dört tane Allah-u Ekber deyib, dört tane La İlahe İllallah deyib, Eşrinəm nə deyib, Heyyələs Salat deyib, Heyyələl Fəlat deyib. Hələ deyir, qəd qamətis salat, ay bədbəxt, namaz başda deyib, bu hələ orada başın qaşıyır. Elə deyir, istihzadır da bu, əhəmiyyət verməməkdir də. Bayaq demirdi imam, kim dünyanı təhavən əleyhi dünya, dünya ona güngül olsa belə olur. Və bu da ahirətin güngüllüyüdür də. Gərək adam belə ola da, böyücün qabağında belə deyənər da, ədəbli adam böyücün qabağında belə deyənər. Ki daim elə nədir? O dua əhdi də oxuyuruq ha. Oxuyursunuz da dua əhdi. Allahümmə in halə beyni və beynəhu əl-məvtul ləzi cəaltəhu əla ibadikə hətmən məqziyyə fə əxricni min qəbri. Allah, əgər mənlə imam zamanın arasına o ham üçün vacib olan ölüm fasilə salsa, onda mənim qəbrimdən çıxart. Şahirən seyfi, mücərrədən qənati, müləbbiyən dəvətəl dai. Qılıncımı siyirmiş halda, xəncərim əlimdə tutulmuş halda, o çağırana da ləbbeş deyə-deyə. Yəni, iki əlimdə silah ləbbeş deyə-deyə mənə qəbirdən qaldır. İndi o nə qədər adama qismət olacaq qəbirdən qalxmaq olmayacaq? Amma bunun əsas mənası budur ki, ay bədbəxt, sən ölməmiş bu vəziyyətdə dayanmalısan. Şahirən seyfuk, mücərrədən qənatuk, müləbbiyən dəvətəddai. Gərək insan indi əlində nizəsi, qılıncı, silahı hazır, ləbbeş, ləbbeş, təlbiyə deyə dayansın. Gələ, hər qapı döyləndə baxsın ki, birdən ağam olar. Hər səs gələndə fikirləşsin ki, birdən ağam olur. Elə deyir. Sən harasa gedəcəsən, görürsən, nə gəlirik, bir yarım saata gəlirik. Dəstəmaz da alırsan, təyəmmüm deyirsən, paltarı da geyirsən, saçı da darırsan, ətri da vırsan, əqqabı da təmizləyirsən, geyinib, indi gözləyirsən. Biraz keçir, hə, indi yaxınlaşırsan, çıxırlarsan həyətə. Biraz keçir, çıxırsan çölə. Biraz keçir, da ücret çatıblar, keçim elə də içəri girməsinlər. Tindən götürsünlər gedək ki, onların eyni mən çıxım onların qarşısına. Elə eləmirik. Və bu imam zamanda axı, ona da belə hazırıq. Və mən ətə əhəvahu fəqət ətə ədüvvə. Həzrət buyurur ki, kim həvai nəfsinə tabi olsa, düşməninə tabi olur. Həvai nəfsə istəklərə tabi olmaq, düşmənə tabi olmaqdır. Hitler həvai nəfsdən yaxşı düşməndir, insaflı düşməndir. Firon həvai nəfsdən insaflı düşməndir. Maviyə həvai nəfsdən insaflı düşməndir. Nəmrud həvai nəfsdən yaxşıdır. İnsanın nə boyda bəşərdən nə boyda düşməni olsa, həvai nəfsi onun hamısından üstündür. Yəni, insanın yer üzünün hamısı insanın düşməni olan həvai nəfs onların rəisidir. Həvai nəfs onların başçısıdır. Yer üzünün hamısı, insi, cinni,
hamısı insanın düşməni ola, həvai nəfs onların rəisi, rəisidir. Rəis ohum, özə rəisi kul. Niyə? Çünki onların hamısını insana müsəllət eləyən həvai nəfsdir. Onların hamısını insandan uzaqlaşdıran yenə həmin o həvai nəfsdir. Müsbət işlətsən onu, özünə tabi eləsən, onları qovacaq, səndən uzaqlaşdıracaq. Sən onlara tabi olsun, səni aparıb onların hamısını bir dənə bir dənə ayağının altına salacaq. O dediyim düşmənlər özü tapdalayır, heç başqasını tapdalamağa qoymur. Aparıb başqasının ayağının altına atmır. Amma həvai nəfs yer üzündə olan Allahın qapısından başqa bütün qapılara insanı aparır. Ona görə Həzrət buyurur ki, və mən əta əhəvahu fəqəd əta əduvvə. Kim həvai nəfsinə tabi olsa, həqiqətdə öz düşməninə tabi olur. Və mən yəsiq billah yəkfi və kim də Allaha etimad eləsə, Allah da ona kifayət eləyəcək.